Bugün necə ki, bəzi nankor məmurlar var, o vaxtı da var idi, indi də var. Ancaq şükür Allaha ki, Əvəz Zeynallı kimi dəyərlər sahəsində, möhtəşəm hüquq müdafiəsləri sayəsində və digər bizim millət vəkilləri, nə bilim, ambusman kimi dəyərlərimiz sayəsində mənim səsim möhtərəm prezidentimizə çatdı və o dərhal Qobustan həbsxanasında 23 ildir mən buradayam. Buradan çox adamlar azad olunub, haqlı və haqsız, amma heç kim Şəmsi Samadoğlu kimi azad olunmayıb. Birbaşa və bu hörmətlə, bu izzətlə. Onu da diqqətinizə çatırım ki, mən buradan çox dəyərli Ceyhun Həsənov cənablarına, onun kollektivinə çox böyük minnətdarlığımı bildirmək istəyirəm. Baxın, 3-dən 23 il keçib. Mən dimdik ayaqdayam. Çünki məni ilk növbədə Allaha, ailəmə və devlətimə, prezidentimə olan arzularım, istəyim, məhəbbətim bu qoruyub saxlayıb. Eyni zamanda pentenzer xidmətin mənə olan gözəl münasibəti, dəyərli münasibəti.